Hazırda Tovuz Turan Şəhid Ailələri Birliyi olaraq şəhidimiz qəhrəman oğul Tağıyev Novruz Tağıoğlunun ziyarətindəyik. Allah ruhunu şad eləsin. Amin. Allah şəhidimizin xanımına, anasına bol-bol səbir versin, əzizlərinə, doğmalarına. Bu gün biz Turan ailəsi olaraq gəlmişik qardaşımızın ziyarətinə. Onu da qeyd eləyim ki, şəhidimiz evli olub, Uğur adlı bir igid balası var. Allah onu qorusun, Allah yoldaşına güc qüvvət versin. Gördüyünüz hər biri Tovuz rayon qəhrəman igidlərinin valideynləri, ata-anaları, bacı qardaşlarıdır. Allah hər birinə uzun ömür, can sağlığı versin. Allah səbirlərini bol eləsin, dözüm versin, güc qüvvət versin. Hər biri bizim əzizimiz, başımızın tacıdır. Allah səbirini versin. Bizim tək şəhid ailələrinin yox, hər bir vətəndaşın borcudur. Bugünkü günlərdə şəhidlərimizin ziyarətində olsun. Biz Şəhid Ailələri Birliyi olaraq bu missiyanı hər səfər ilk olaraq özümüz birinci yerinə yetiririk və gözləyirik hər bir vətəndaşlardan, sıravi insanlardan da bu ziyarəti hər zaman biz gözləyirik. Allah ruhunu şad eləsin. Amin.